Bəzən pasientlər tərəfindən belə bir fikir irəli sürülür ki, cavan yaşlarda dəriyə inyeksiyon prosedurları olunması düzgün deyil, ev şəraitində yaxud müxtəlif qulluq prosedurları vasitəsilə problem aradan qaldırılacaq. Lakin nəzərinizə çatdırmaq istərdim ki, kosmetologiyada yaş məhdudiyyəti deyil, göstəriş önəmlidir. Çünki dəridə əgər hər hansı bir prosedura ehtiyac varsa, vaxtında müraciət olunmalıdır. Və bu ehtiyac hər kəsdə eyni yaşda olmur. Bəzən 25 yaşda pasientlər müraciət edir ki, artıq onlarda yaşlanma əlamətləri meydana çıxmışdır, hansı ki, həmin əlamətlər 40 yaş üstü pasientlərlə eynidir. Və təbii ki, burada bir çox faktorlar, genetik faktorlar, həyat tərzi, düzgün qidalanma, düzgün yuxu rejimi və s. və ilaxır faktorlar böyük rol oynayır. Buna görə də hər kəsdə yaşlanma əlamətləri eyni yaşda meydana çıxmır. Və burada məqsəd simanı dəyişib hər kəsi bir-birinə bənzətmək deyil. Əvvəlcə dəri strukturuna nəzər yetirmək lazımdır. Məsələn, əgər pasientin dərisində aşırı quruluq, qabıqlanma varsa, yaxud aşırı yağlılıqdan pasient əziyyət çəkirsə, bu zaman dəri balansını normallaşdırırıq. Və yaxud dəridə müəyyən ləkələr, çapıqlar, genişlənmiş məsamələr varsa, bu kimi problemlərin həllinə yönəlirik. Əvvəlcə dəri strukturası tam olaraq bərpa olunur, daha sonra estetik problemlərə nəzər yetiririk. Sonda qeyd etmək istərdim ki, bu kimi problemlərin həllində istər dəri strukturasını normallaşdırmaq, istərsə də pasientlərimizdə kompleks yaradan estetik qüsurları aradan qaldırmaq üçün və yaxud yaşlanma əlamətlərindən yaranan problemləri, ağız-burun kənarı, yanaq, çənə, dodaq və s. və ilaxır üzdə olan bütün estetik problemləri aradan qaldırmaq üçün mərkəzi klinikada kifayət qədər yüksək keyfiyyətli preparatlardan istifadə olunur.